Anan yaxşıdır? Yox, yaxşı deyil. Heç onu evdə tək qoymaq istəmirdim. Mən də evdə oturub darıxmayayım deyə o məni məcbur işə göndərdi. Başa düşürəm. Bəs Humayun necədir? Çox pisdir. Heç özünə gələ bilmir. Hər gün gecələr ağlayır. Bizim dərdimiz onun dərdinin yanında heç nədir. İndi hamıdan çox onun üçün çətindir, əlişir. Hə, düz deyirsən. Heç bilmirəm, bu gedişlə daha nə qədər dözə biləcəyik. Hər şey keçib gedəcək. Zaman hər şeyi sağaldır. Ən əsası sən özün güclü olmalısan. Nə oldu? Gülnarə, sən yaxşısan? Yan tərəfim. Çox ağrıyır. Yan tərəfin? Bir dəqiqə, narahat olma, indi səni xəstəxanaya apararam. Döz, biraz döz, oldu? Ay Allah. Nə olub həkim, hə? Heç nə, hər şey yaxşıdır. Mənim uşağım yaxşıdır? Hə, oğlunuz sap sağlamdır. Narahatlığa səbəb yoxdur. Necə, oğlum? Biraz böyrəklər narahat eləyib, bu təbii haldır. Keçib gedəcək. İndi biraz da ehtiyatlı olmalıdır. Eşidirsiniz? Hə, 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 hə. Çox sağ olun. Yaxşı, salamat qalın. De görüm, doğrudan oğlandı? Hə, oğlandı. Sən bilmirdin? Yox. Mən əslində elə bilirdim, Lalə sənə hər şeyi danışıb. Yox, o mənə oğlan olduğunu deməmişdi. Niyə bunu özün mənə deməmişdin? Onda nə edərdin? Şərtlərimlə razılaşardın? Bəlkə də razılaşardım, bilmək olmaz. Bəlkə sən evə qaydasan? Yox, mən yaxşıyam. Narahat olma. Hə, həkimin dediklərini elə, yaxşı? Mən axşam sənin dərmanlarına gətirəcəm. Yox, lazım deyil, özüm alaram. Gülnarə, belə eləmə də, niyə inad edirsən? Niyə belə danışırsan axı? Dedim ki, yox, lazım deyil. Yaxşı, heç olmasa uşağın taleyi haqqında düşün. Aa, Gülnarə, necəsən? Lalə, vəziyyətin yaxşıdır? Özünü yaxşı hissedirsən? Niyə belə narahat olursan? Salam, xoş gördük. Salam, Lalə, necəsiz? Sağ olun, yaxşıyam. Gülnarəni gətirdiyiniz üçün çox sağ olun. Bağışlayın, sizə sözüm var. Eşidirəm. Sən içəri keç. Sizdən bir xahiş eləyə bilərəm. Buyurun, sizi eşidirəm. Siz ondan bir yerdə işləyirsiniz, düzdür? Hə? Soruşmaq istəyirdim ki, həmişə onun yanında olursunuz. Həmişə demək olmaz. Amma çox vaxt onun yanında oluram. Sizdən bir xahişim var. Ona qarşı diqqətli olun, yaxşı? Hər halda o hamilədir. Sözün düzü, oğluma görə çox narahatam. Hı? Əlbəttə. Buna çalışaram. Narahat olmayın. Özüm ona göz qulaq olaram. Çox sağ olun. Amma bu demək deyil ki, 24 saat onun yanında olacağım. Mən onun əri deyiləm. Yaxşı.